18 fevral 2024-cü il tarixində Azərbaycan Milli Elmlər Akademiyasının nəzdində Respublika Seismoloji Xidmət Mərkəzinin Zəlzələlərin Tədqiqatı Bürosu tərəfindən bu saata qədər 3 zəlzələ qeyd alınmışdır. Birinci zəlzələ yerli vaxtla saat 12:30-da Xəzər dənizində qeyd alınmışdır. Zəlzələnin maqnitudası 3.4, zəlzələ ocağının dərinliyi 11 kilometrdir. İkinci zəlzələ yerli vaxtla saat 16:46-da Lənkəran stansiyasında 80 km şimal-şərqdə Xəzər dənizində qeydə alınmışdır. Zəlzələnin maqnitudası 3.1, zəlzələ ocağının dərinliyi 65 km-dir. Üçüncü zəlzələ 18:49-da yerli vaxtla Xəzər dənizində yenidən qeydə alınmışdır. Xəzərin cənub hissəsində maqnitudası 3.5, zəlzələ ocağının dərinliyi 18 km-dir. Bir daha qeyd etmək istəyirəm ki, hər üç zəlzələ zəif zəlzələlərdir. Beynəlxalq seismoloji təşkilatlarla seismoloji mərkəzlər arasında olan ümumi razılaşmaya əsasən maqnitudası 3 və 3-dən yuxarı olan zəlzələlər haqqında ictimaiyyətlər müntəzəm olaraq məlumatlandırılır və biz də bu gün qeydə alınan zəlzələlər maqnitudası 3.1, 3.4 və 3.5 olan zəlzələlərlə bağlı ictimaiyyətimizi həm rəsmi saytımız, həm sosial şəbəkə hesablarımız vasitəsilə məlumatlandırmışıq və bir daha da qeyd etmək istəyirəm ki, belə xırda zəlzələlərin baş verməsi zəlzələ ocaqlarında enerji boşalması baxımından əhəmiyyətlidir. Ona görə də bu zəlzələlərlə bağlı, hər üç zəlzələ ilə bağlı hər hansı narahatçılığa əsas yoxdur.